Salam əziz Bakı FM izləyiciləri, bugün biz Elmlər Akademiyasının kitabxanasında olacaq. Mərkəz Elmi Kitabxana 2014-cü ildən yeni binaya köçürdü. Sənət Əlmənin iştirakı ilə, Amiyanın prezidenti Akademik Akif Əlibabənin iştirakı ilə açılış olubdur və köhnə binadan yeni binaya kitabların daşınması, səliqəyə salınması, yerləşdirilməsi həyata keçirib. 2015-ci ilin sentyabr ayından kitabxana oxucuların istifadəsinə verilibdir. Bu günə qədər hal-hazırki son məlumata görə Mərkəz Elmi Kitabxanada 1 milyon yarıma qədər kitab, sənəd, avtoreferat, dissertasiya saxlanılır. Və sizə məlumat üçün deyim ki, Mərkəz Elmi Kitabxanada Azərbaycan kitabxanalarında olan ən qədim kitablardır. 17 ən qədim kitab burada saxlanılır. Həmin kitablar 1500-cü ilə aid olan kitablardır və latın qrafikalı, latın dilində olan kitablardır. Bundan başqa həmin kitablar Mərkəz Elmi Kitabxananın nadir fondunda saxlanılır. Nadir fondda minlərlə çox qiymətli ölkəmiz üçün, dünya bəşəriyyət üçün önəmli olan kitablar saxlanılır, sənədlər saxlanılır və eyni zamanda oxucuların istifadəsinə verilir. Bundan başqa bizim Şərq fondumuz, Qərb fondumuz, Azərbaycan Ədəbiyyatı fondu, Rus Ədəbiyyatı fondu və digər fondlarımız var ki, burada da çox qiymətli, önəmli kitablar saxlanılır və eyni zamanda oxucuların istifadəsinə verilir. Bizim bu yaxınlarda Şərq fondunda saxlanılan ərəb dilli və fars dilli mənbələrin təqdimatı oldu məsələn. O təqdimatda ərəb ölkələrinin səfirliklərinin diplomatik korpus təmsilçiləri, İranın, Əfqanistanın ölkəmizdəki səfirliyinin mədəniyyət mərkəzinin təmsilçiləri oldu və həmin tədbirdən hətta sonra İran ölkəmizdəki mədəniyyət mərkəzi kitabxanaya 250-yə qədər çox qiymətli İran və Azərbaycan tarixinə aid, İran tarixinə aid, müştərək ədəbiyyatımız, tariximizə aid kitablar hədiyyələri. Və mən qeyd edeyim ki, Mərkəz Elmi Kitabxananın müxtəlif yerli müəssisələrlə çox sıx əlaqələri var. Qanunvericiliyə görə nəşr olunan kitablardan bir və ya bir neçə nüsxəsi məcburi olaraq Mərkəz Elmi Kitabxanaya da hədiyyə pulsuz olaraq hədiyyə olunmalıdır və eyni zamanda müəlliflər öz kitablarını hədiyyə edirlər, xaricdən kitablar göndərilir və bu yolla da bizim fondlarımız zənginləşdirilir. Mərkəz Elmi Kitabxananın beynəlxalq əlaqələri də sürətlə inkişaf edir. Son məlumatlara görə 40-a qədər ölkənin 50-yə qədər təşkilatı ilə biz kitab mübadiləsi həyata keçiririk. Həm onlar bizə kitablar göndərilir, tələb olunan kitabları, həm biz onlara onların tələb etdikləri kitabları göndəririk. Bu yolla eyni zamanda Azərbaycan elminin, Azərbaycan haqqında həqiqətlərin eyni zamanda təbliğini həyata keçirmiş oluruq. Mən Mərkəz Elmi Kitabxananın çox önəmli layihələr haqqında məlumat vermək istərdim. Bu, Milli Rəqəmsal Yaddaş layihəsidir ki, Mərkəz Elmi Kitabxana istifadəyə verilərkən bu barədə biz Mərkəz Dövlət Başçısına da məlumat vermişdik. Artıq bu layihə bir müddət hazırlandı və işlək vəziyyətə gəlibdir. Biz yayda Akademiyanın bütün institutlarına önəmli bildikləri sənədlər haqqında, 500-ə qədər sənəd haqqında məlumat və yaxud həmin sənədin özünü təqdim etməklə bağlı məktublarla müraciət elədik və bu müraciətlərimizə cavablar gəlməkdədir ki, Azərbaycan həqiqətləri haqqında olan məlumatlar istəyir yerli, istəyir beynəlxalq ictimaiyyət üçün olan çox önəmli məlumatları biz rəqəmsallaşdırıb, həmin o milli rəqəmsal yaddaş bazasında yerləşdirik. Bu, eyni zamanda ölkəmiz üçün önəmli olan informasiyanın qorunması, saxlanılması, istifadəsi və gələcək nəsillərə ötürülməsi məqsədi daşıyır və çox böyük də marağa səbəb olubdur. Biz bu Milli Rəqəmsal Yaddaş bazası üçün, layihəsi üçün çox müxtəlif qurumlardan, çox Azərbaycanla bağlı çox önəmli məlumatları əldə edərək rəqəmsallaşdırıb orada yerləşdiririk. Və mən Mərkəz Elmi Kitabxananın beynəlxalq əlaqələrini yenidən qayıtaraq qeyd eləmək istərdim ki, bizim akademiklər zalında diplomatik güşə var. Səfirliklərin və diplomatik korpusdan daxil olan sənədlərin, ədəbiyyatların orada biz
köşəsini yaratmışıq. Hər ölkəyə aid ayrıca bir köşə. Təxminən 20-yə qədər ölkənin orada köşəsi var. Bu yalnız Azərbaycanda olan səfirliklərin deyil, Azərbaycanın xaricdəki səfirliklərindən də göndərilən kitabların biz orada saxlanmasını və nümayişini və istifadəsini təmin edirik. Mən Macarıstan, Azərbaycan Macarıstandakı, Polşadakı səfirliklərin adlarını çəkmək istərdim ki, onlardan bizə çox qiymətli kitablar daxil olur. Qulyev Elmar, İnformasiya Resurslarının Hazırlanması Şöbəsinin müdürü. Bizim şöbə artıq 3-lü yaxındır, yəni bu binada fəaliyyət göstəririk və gördüyünüz avadanlıqlarla biz mərkəz elmi kitabxanada olan kitabları rəqəmsallaşdırıb və oxucuları təqdim etmək üçün elektron resurs bazasına salırıq. Şöbə, bizim işimiz haqqında nə edinmək olar? İlkin olaraq, bu kitablar bizə məlumat bazasından kitabların skan olması haqqında bizə təlimat verdi. Hansı kitablar skan olunur? Və qarşınızda gördüyünüz birinci mərhələ, yəni bu kitablar əməkdaşlarımız tərəfindən bizə gətirilir. Və növbəti proses olaraq bu kitablar artıq gördüyünüz skan aparatında rəqəmsallaşdırılır. Yəni, artıq elektron bazaya daxil olmaq üçün ilkin olaraq gördüyünüz konkret olaraq bu biometris tarif hesabı olan skan aparatıdır. Sonra yüksək səviyyədə böyük rezolyusiyanın kitabı skan edir. Çox sürətlə skan edir, belə deyək, yəni təxminən yarım saatda, bir saatda bir kitabı skan etmək mümkündür bu aparatda. Müxtəlif gördüyünüz skan aparatları var, bunların hərəsinin öz xüsusiyyəti var. Yəni, bu biometrisdə məsələn, nadir və daha dəqiq skan kitabları skan edirik. Sürətli skan aparatlarımız var, kişilərimizdir. Bunlar məsələn, 10 dəqiqə, 15 dəqiqə təxminən 200-300 sayfəli kitabları skan edir. Bax, gördüyünüz bu reçiv aparatlarıdır ki, bunlar broşura, jurnal tipdə kitabları skan etmək üçündür. Bunlar da sürətli aparatlardır. Və ən böyük aparat olan reçiv aparatı, o da belə deyək ki, topografik, yəni xəritə və yaxud daha dəqiq olan 600 gigaydan başlayan olaraq skan edən bir aparatdır ki, istənilən, yəni həcmdə skan etmiş kontrol, istənilən həcmdə böyüklər, işitmələr imkan verir. Növbəti mərhələ bu skan aparatında, yəni bir görsən ətəşini skan edir. Növbəti mərhələləri bizə skan edildikdən sonra kitabın əməkdaşlarımız tərəfindən deməli bu kitabın konvertasiya, emal edilməsi mərhələsidir. Konvertasiya mərhələsində bu kitab deməli, oxuculara təqdim etmək üçün bizim əməkdaşlar tərəfindən deməli, emal edilir. Həcminin kiçildilməsidir ki, bundan sonradan web sayfaya qoymaq imkanı olsun və oxucular onu təmiz istədiyi kimi oxuya bilsin və onlardan kitablardan istədiyi materialı götürə bilsin. Və son nəticə olaraq, bu artıq konvertasiya prosesində başa çatandan sonra emal edilmiş kitablar bizim əməkdaşımız tərəfindən deməli, elektron bazaya salınır ki, ona da inventar nömrəsi qoyulandan sonra axtarış sistemi olaraq inventar nömrəsi ilə istənilən oxucuya təqdim edilir. Şöbə haqqında qısa olaraq bu qədər. Şöbəsi olaraq Wikipedia təlimləri keçirik. Wikipedia təlimlərindən
tələbələr, yəni həm tələbələr iştirak edir, eyni zamanda yəni həm əməkdaşlar, akademiyanın digər əməkdaşları iştirak edir. Yəni bizim məqsədimiz Wikipediyanı, Azərbaycan Wikipediyasını təlimlər keçməklə təlim iştirakçılarının sayəsində yəni daha da zənginləşdirməkdir. Və bu il ərzində artıq 2000-dən artıq məqalə yerləşdirilmişdir təlim iştirakçılarının sayəsində və biz Wikipediyaya bir çox yəni töhfələr vermişik. Bizim Wikipediyanın təlimlərdə iştirak edən şəxslər bir çox töhfələr vermişdir. 2000-dən çox məqalə artıq yaradılmışdır. Bunlardan hər çox 5 məqalə 20 yanda şəhidləri ilə bağlıdır və bunlardan 17 məqalə ədəblərimizlə, görkənli Azərbaycan ədəbləri ilə bağlı olan məqalələrdir. 34 məqaləmiz xarici Wikipediyalarda yəni yaradılmışdır, təlim iştirakçılarının sayəsində. Teşəkkür edirəm, kitabxanaya ilk olaraq bu kontrol formalaşması bölməsinə daxil olur. Burada qeydiyyata düşür, işlənilir. Daha sonra bayaq göstərdiyim kimi sərgi zalına keçirilir və orada oxucular üçün o nümayiş olunur. Oxucular yeni kitablarla eyni zamanda orada tanış ola bilərlər. Daha sonra fondlara göndərilir və oxucuların sifarişi olarkən onlara təqdim olunur, oxucularla onlara müxayət edilir. Gördüyünüz kimi kontrolun formalaşması bölməsidir. Əlbəttə var. Yəni ki, oxucular bayaqları katalog, elektron kataloqda, ənənəvi kataloqdan sifariş edirlər. Burada eyni zamanda biz beynəlxalq kitab mübadiləsində bu bölmənin vasitəsilə həyata keçiririk. O da xaricə kitab göndərilməsini məhz bu kontrol formalaşması bölməsində həyata keçiririk. Bayaq qeyd elədiyim kimi 40-a qədər ölkən 50-yə qədər təşkilatı ilə bizim kitabımız var. Onlar da göndərdikləri kitablar ilk olaraq bura daxil olur və burada işlənilir. Və hər ay biz eyni zamanda saytımızda, sosial şəbəkələrdə məlumat verdik ki, hansı ölkələrlə ay ərzində kitab və dərgi, jurnal mübadiləsi olunur. Təşəkkür edirəm.